Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Interpolun prezidenti Birləşmiş Ərəb Əmirliyindən olan general-mayor Əhməd Nasir Əl-Rasiyə qarşı işgəncələrdə iştirak etmə şübhəsi ilə məhkəmə istintaqı başlayıb. Fransa telekanalının yaydığı məlumata görə məhkəmə istintaqı bu il martda Parisdə iki Britaniyalının işgəncələrdə iştirak etmək faktı ilə bağlı Interpol prezidentindən şikayət etməsindən sonra başlayıb. Milli Terrorla Mübarizə Prokurorluğu Parisdəki istintaq hakiminə araşdırma aparılması dair göstəriş verdiyini təsdiqləyib. Şikayətlərdə 2018-2019-cu illərdə baş vermiş işgəncə və əsassız həbs iddiaları yer alıb. Bundan əvvəl də Interpolun prezidentindən Körfəz Ölkələri İnsan Haqları Mərkəzi şikayət edib. Hüquq müdafiəçiləri hesab edirlər ki, Əl Rəisi Əmirliyin Daxili İşlər Nazirinin rəhbər şəxslərindən biri olarkən, müxalifət lideri Əhməd Mənsurun işgəncələrində iştirak edib. Bu barədə şikayət yanvarda Fransanın antiterror prokurorluğuna verilib. Mayın 10-da Azərbaycan növbəti dəfə Ukraynaya humanitar yardım göndərib. Bu dəfə göndərilən yardım Ukraynanın Dnepr şəhərinə olub və yardım ümumilikdə 20 ton olub. Məlumatlara görə göndərilən humanitar yardım artıq Dnepr şəhərinə çatıb və həddindən artıq ehtiyacı olan köçkünlərə və müdafiəçilərə paylanılır. Dnepr şəhər saytı bununla bağlı məlumat paylaşaraq yazıb ki, Azərbaycan səfirliyinə və xalqına yardım üçün səmimi qəlbdən təşəkkür edirik. Göndərilən yardımın içərisində dənli bitkilər, konservlər, yağ, un və tez xarab olmayan bir çox məhsullar var. Eyni zamanda humanitar yardımın içərisində tibbi ləvazimatlar da göndərilib. Ukrayna Müdafiə Fondunun rəhbəri Natalia Kostyuchenko göndərilən yardıma görə təşəkkür edib. Dnepr şəhərinin icra başçısı Boris Filotov da yardım üçün təşəkkürlərini bildirib və deyib ki, Dnepr bu dəstəyi heç vaxt unutmayacaq. Dünya Bankı Ukraynada dövlət işçilərinə maaş verəcək. Məlumatı Ukraynanın Maliyyə Nazirinin müavini Roman Yermolovic verib. O deyib ki, Dünya Bankı Ukraynaya dövlət qulluqçularına və müəllimlərə maaş vermək üçün ayda orta hesablı 200 milyon dollar, ümumilikdə isə 1,5 milyard dollar verəcək. Bununla bağlı artıq Dünya Bankı və Ukraynaya birgə layihə hazırlayır. Nazir müavini bildirib ki, məqsəd Ukraynada davamlı dövlət idarəçiliyini təmin etməkdir. Bu yaxınlarda dünyasını dəyişən Rusiyalı deputat Vladimir Jirinovskinin adı Ukraynada küçələrdən birinə verilə bilər. Rusiya kivləri yazır ki, Rusların işğal etdiyi Xersonda küçələrin birinin adı Vladimir Jirinovskinin adını daşıyacaq. Məlumatlara görə Rusiyanın işğaldan sonra Xerson vilayətinə təyin etdiyi hakimiyyət bölgənin Rusiyanın tərkibinə daxil edilməsi ilə bağlı Vladimir Putinə müraciət etmək niyyətindədir. Bu arada onu da bildirək ki, artıq Xersonda yeni struktur yaradılıb və orada Rusiya radiosu və televiziyaları, eyni zamanda Rusiya rublu fəaliyyət göstərir. Bugün Ermənistanın ən sayılı hərbi hissəsində əsgər güllələnərək öldürülüb. Məlumatı Ermənistan kivləri yayıb. Mətbuatın verdiyi məlumata görə öldürülən əsgər 2002-ci il təvəllüdlü Argişti Arminyoviç Yegyanindir. Məlumatlara görə hadisədən sonra Ermənistan Müdafiə Nazirliyinin hərbi polis səbitləri və Ermənistan Hərbi İstintaq Komitəsinin Baş İstintaq İdarəsinin Qarnizon İstintaq İdarəsinin müstəntiqləri hərbi hissəyə baş çəkiblər. Bugün Əl-Cəzirə telekanalının jurnalisti güllələnərək öldürülüb. Məlumata görə İordan çayının qərb sahilindəki Cenin şəhərində İsrailin reydini işıqlandırarkən Əl-Cəzirə telekanalının jurnalisti Şirin Abu Aklinin İsrail hərbiçiləri ilə Fələstinlər arasında toquşma zamanı güllələnərək həlak olub. 51 yaşlı jurnalist başından güllələnib. Fələstin Səhiyyə Nazirliyi faktı təsdiqləyib. Əl-Cəzirənin verdiyi məlumata görə jurnalist güllələnərkən üzərində pres yazısı olan jilet geyinib. İsrailin Xarici İşlər Naziri Yair Lapid reportyorun ölümünü kədərli hadisə adlandırıb.
O paylaşdığı tweetdə yazıb ki, münaqişə zonalarında jurnalistləri qorumaq lazımdır. Hamımız həqiqətin üzə çıxması üçün məsuliyyət daşıyırıq. Hərbi prokurorluq Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusunun intiharı ilə bağlı məlumat yayıb. Qurumun mətbuat xidmətindən verilən məlumatda deyilir ki, mayın 10-da Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Gizir Əlizadə Tərlan Rafiq oğlunun həmin gün xidməti mənzildə özünü asaraq öldürməsi barədə Şəmkir Hərbi Prokurorluğuna məlumat daxil olub. Daxil olan məlumat əsasında Şəmkir Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb, müvafiq ekspertizalar təyin edilib və digər zəruri hərəkətlər yerinə yetirilib. Hazırda Şəmkir Hərbi Prokurorluğunda araşdırma davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək. Və sonda mayın 12-sindən gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək. Ara bir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 10-13, gündüz 15-18 dərəcə isti, Bakıda gecə 10-12, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu təşkil edəcək, nisbi rütubəsi 65-75% olacaq. Azərbaycan rayonlarında isə bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olacaq. Dolu düşəcək, yüksək dağlıq ərazilərində isə qar yağacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 9-13, gündüz 15-20, dağlarda gecə 2 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.